Bu günləri 51 siyasi məhbusun azadlığa çıxmasını mən bir hüquq müdafiəçisi olaraq artıq uzun illərdir Azərbaycanda siyasi məhbus problemini, yəni uzun illərdir yaranmış və həll edilməyən siyasi məhbus probleminin həlli istiqamətində irəliyə doğru atılmış uğurlu bir addım hesab edirəm. Əlbəttə ki, bu addımı tam addım hesab etmək olmaz, ona görə ki, həbsdə yenə də kifayət qədər çox sayda siyasi məhbuslar qalıb. Amma bugünkü əfsərəncamı böyük ümidlər yaradır, böyük ehtimallar yaradır ki, çox yaxın zamanlarda siyasi məhbus problemi ümumiyyətlə Azərbaycanda bir dəfəlik həll olunacaq. Buna deməyə də mənim əsas səbəbim ondan ibarətdir ki, bugünkü əfsərəncamı ilə siyasi məhbus siyasında demək olar, bütün kateqoriyaya daxil olan siyasi məhbuslardan azadlığa buraxılanlar oldu. Hətta azadlığa buraxılması az ehtimal edilən nardaran hadisələrinə görə həbs edilmiş şəxslərdən belə 8 nəfər bu əfsərəncam ilə haqq etdiyi azadlığına qovuşdular. Və məncə bu onun mesajıdır ki, istənilən şəxsi Azərbaycan hakimiyyəti sadəcə siyasi iradəsini nümayiş etdirməklə azadlığa buraxa bilər və ümumilikdə siyasi məhbus problemini həll edə bilər. Və biz bu yaxınlarda başladığımız hamısını azad et kampaniyası